İsveçin Malmö şəhərinin Rosengard bölgəsində müsəlman qəbristanlığında 10 məzardaşı məhv edilib. Kanal 13 xəbər verir ki, polis hadisə ilə əlaqədar istintak başladı. İsveçdəki Fərqli Rənglər Partiyasının rəhbəri Mikael Yüksel son vaxtlar İsveçdə müsəlmanlara qarşı hücum hadisələrinin artdığını deyib. Müslümanlar Avropa ve İsveç'te en çok zarar gören grup olmalarına bakmayarak ne iktidar, ne de siyasi partiyaların meseleyle bağlı her hansı bir adım attığını görürük, deyə Yüksel bildirib.